Sertifikasiyadan kəsilən 700 müəllim alternativ işlə təmin edilib. Onlar sosial həssas kateqoriyadan olan müəllimlərdir. Bunu məktəbəqədər və ümumi təhsil üzrə Dövlət Agentliyinin Ümumi Təhsilin Təşkili Şöbəsi müdürünün mavini Nurlan İsmailbəyli deyib. Xatırladaq ki, bu il iyunun 8-də ötən ilki sertifikasiyadan kəsilmiş ibtidai sinif Azərbaycan dili və ədəbiyyat müəllimləri üçün təkrar sertifikatlaşdırma imtahanı keçirilib. İmtahanda 7296 müəllim iştirak edib. Onlardan 3424 ibtidai sinif və 485 Azərbaycan dili və ədəbiyyat müəllimi təkrar sertifikatlaşdırma prosesinin test imtahanı mərhələsinin müvafiq keçid balını toplaya bilməyib. Beləliklə, təkrar sertifikatlaşdırmadan keçə bilməyən 3909 müəllimlə bağlanmış əmək müqaviləsinə xitam verilib.